Aha, deyəsən müəllimlərimiz qoşulub. Salam müəllimlər, axşamınız xeyir olsun. Axşamınız xeyir, axşamınız xeyir. Bir iki dəqiqə gözləyək, müəllimlərimiz gəlsin. Linki paylaşmamış bu müəllimlərimiz qoşulub artıq. Hə? Mən linki indi paylaşdım. Salam, salam. Xoş gördük hər birinizi. Kim istəsə canlımızın linkini paylaşa bilər müəllimlər. Hər birimizə uğurlar. Amin, amin müəllimlər. Şükür, siz necəsiz? Axşamınız xeyir, axşamınız xeyir. Bir iki dəqiqə gözləyək, müəllimlərimiz gəlsin, ondan sonra başlayaq. Çünki müəyyən məsələlərlə bağlı deyəcəklərimiz var. Dünən paylaşılan, demək, suallar, Təhsil TV-də paylaşılan texnologiya sualları və bizim təlimçilərimizin biraz da belə deyək də e, bəzi suallar baxımından artıq yetərincə müəllimlərimizin işini çətinə salmaqları və s. Sizi görəndə sevinirik ki, tək deyilik. Dünən dərsə qoşula bilmədim, darıxmışdım. Hə, ona bax, dərsə qoşula bilməyib dünən. Hı. Axşamınız xeyir müəllimlər. Bir iki dəqiqə gözləyək, müəllimlərimiz qoşulsun, ondan sonra demək, müəyyən məsələlərlə bağlı danışacaqlarımız var. YouTube-dan bildiriş gəldi. Hə, kanala kim abunədirsə onlara bildiriş gəlir.
Axşamınız xeyir, axşamınız xeyir. Yeni qoşulan müəllimlərimiz, xoş gəlmisiniz. Bir təlimçi tanıyıram özünü, nə yazıb İlahə müəllimi, özünü edib xalq ulduzu. Bir suallar, bir metodlar çıxarır, adamın gülməyə gəlir. Hə. Yazıq texnologiya müəllimlərinin nə saatı var ki, uşaqda hazırlamırlar. Bəli. Müəllim sanki süni intellektlə dayanmışsınız. Yox, bayaqdan burada istədim burada açam səhifəni ona görə. Danışmırdım deyə belə düz qalmışdım. Ola bilər ondan. Salam, salam, axşamınız xeyir müəllimlər. Xoş gördük hər birinizi. Bir iki dəqiqə gözləyirik, müəllimlərimiz gəlsin, ondan sonra başlayaq müəyyən məsələlərlə bağlı. Sadəcə sizi mən telefondan izləyirəm deyə ona görə telefona baxıram. Aha, başlayaq yavaş-yavaş müəllimlər. Bu günləri dərs deyil. Bu günləri demək, bəzi texnologiya təlimçilərinin, müəllimlərin görəsən işlərin bu qədər çətinə salmaqlarında məqsədi nədir? Bir də dünən paylaşılan arti sualları var ki, Təhsil TV-də paylaşılan. Kompüterdən də müəllimə çox tündür, ekranım çox tünd görsənir, ola bilər. Bir sizə bu notebook o günlərdə biraz yaxşı işləmirdi, ustaya göstərdim. Sizə təzə notebookdur, amma indi ondan bəri indi video görüntü biraz ola bilər. Gərək onu düzəldim. Ekran çox tünddür. Hə, eybi yox. Bu dəfə tünd görünməli. Müəllim gec qoşduğum təşərrüdə. Onlar danışacağıq, narahat olmayın Günel müəllimə. Rəsmi səhifə imiş, amma ki, məsələ misal çox əndazədən çıxmazsan. Salam, axşamınız xeyir, axşamınız xeyir müəllimlər. Gəlin, başlayaq yavaş-yavaş. Bir yəqin ki, 15-20 dəqiqə burada olacağıq, ondan sonra çıxacağıq. Görürsən, riyaziyyat fənnində imtahan yoxsa texnologiya fənnindən imtahan verəcəyik. Aha, riyaziyyatçıymışıq, yaxşı. Artıq 90 neçə müəllim qoşulub, yəqin ki, digərləri də birazdan qoşularlar. Gəlin, biz başlayaq. İlk öncə birinci hardan başlamaq istəyirəm. Təhsil İnstitutu təbii ki, sertifikasiya gedəcək müəllimlər üçün dəstək məqsədi ilə vebinarlar keçirdir. İlk öncə biz onlara öz təşəkkürümüzü bildiririk ki, müəllimlərimizə belə dəstək olurlar. İlk öncə öz təşəkkürümüzü bildiririk, çünki həqiqətən də yəni zəhmət var ortada, vaxt sərf eləyirlər ki, yəni ən azından müəllimlər belə deyək də sertifikasiya gedən müəllimlər sualların mahiyyəti ilə tanış olsunlar, hansı tipdə, hansı sərgidə belə deyək də suallar gözlənilə bilər, müəyyən qədər tanış edirlər müəllimləri və bu da sertifikasiya gedəcək müəllimlərimizin ən azından həyəcanını biraz azaldır. Buna görə Təhsil İnstitutunun müəllimlərinə, əməkdaşlarına, əziyyəti keçən hər kəsə öz təşəkkürümüzü bildiririk. Daha sonra demək, bilirsiniz ki, deməli, texnologiyada onsuz da ki, əvvəlki illərdə müəyyən illər ərzində demək, bir belə deyim də hesablamadan bağlı sual düşüb, keçən ildə gəldi, saldılar. Keçən ildən bəri daha artıq bu hesablamalar çox gündəmdədir. Keçən ildən bəri daha çox gündəmdədir və demək, axşamınız xeyir, axşamınız xeyir müəllimlər. Amma indi Arti paylaşdı, müəllimlərimizin ən azından məlumatı oldu ki, bəli, bu səpkidə suallar düşəcək. Bu yaxşıdır. Amma bəzi təlimçilərimiz daha texnologiyada rəqəm qalmadı. Daha texnologiyada nə bilim hardan bir rəqəm gördülər, nə etdilər, başladılar misal məsələ həll eləməyə sanki. Birincisi, belə deyim də müəllimlər, sertifikasiya gedən müəllimlərimizin indi hamının yaş həddi təbii ki, eyni deyil. Necə digər fənlərdə bizə də eyni ilə. Birincisi, həmin o müəyyən qədər yaş həddi olan müəllimləri nəzərə almaq lazımdır. İndi deyə bilərsiniz ki, müəllimdir, öz fənnini bilməlidir. Bəli, kim deyir ki, fənni müəllim bilməməlidir? Biz də bundan razıyıq ki, müəllim öz ixtisasını bilməlidir. Amma bu da reallıqdır ki, texnologiya müəllimləri o hesablamalardan çox az da, yəni bəzilərindən gündəmdə olan hesablamalar var ki, bəli, onlardan dərs zamanı istifadə edirlər. Amma digər hesablamalar, yəni həqiqətən də belə deyək də ehtiyac duyulmur.
o müəyyən gündəmdə olan hesablamalar var ki, gətirib eybi yox, imtahana da salsınlar, sertifikasiyaya da salsınlar, təlimçilərimiz də salsınlar, elə mən özüm də salıram. Amma bu qədər xırdalığına gedib hesablamalardan müəllimlərin beyni yükləmək imtahana nə qalıb daha? Heç götürsək 2 ay sertifikasiyada, yəni uzağı 2 ay vaxtımız qalıb da belə deyim. İmtahan qabağı müəllimləri bu qədər stressə salmaq bu düzgün deyil. E, yəni belə deyim də, bəzən dəyişik salırıq. İndi belə deyək də, Art indi bir-iki nümunə paylaşdı. Bəs sizə nə olub? Sizə nə olub ki, bu qədər elə bir ki, riyaziyyat dərsidir bu, fizika dərsi, yenə deyirəm. E, yəni mən bu fikirlərimi şəxsən bir texnologiya müəllimi kimi çatdırıram. Heç təlimçiliyi qoyuram qırağa. Ona qalsa hesablamalardan müəyyən bilinən yerlərdən mən neçə il əvvəllər müəllimləri işlətmişəm, amma bunu o qədər gündəmə gətirməmişəm. Hətta 2023-də belə hesablamalardan bağlı düşdü. Mən həmin vaxtlar belə müdavimləri işlədirdim. Bunlardan qoyuruq qırağa. Salam müəllimə, tək riyaziyyatçı olsaq dəqiq elmdir. Texnologiya çox rəqəm var, baş açmaq olmur. Bəli, fikirlərinizi yazın, oxuyacağım fikirlərinizi. Ə, və təlimçilərimiz çox ağ eləyirlər, həqiqətən. Çox ağ edirlər, müəllimlərin işini bu qədər çətinə salmaqda. Sonra məsələlər bir dərd, digər ikinci problemimiz nədir? Deməli, keçən ildə mən bir neçə təlimçilərdən şəxsə danışmışdım. Təbii ki, normal şəkildə də ki, müəllimlər, bu qədər bu hissələri gündəmə gətirməyin yeri yoxdur. Naxçıvanda bəli, sertifikasiya daha tezdir. Bu qədər hissələri gündəmə gətirməyin yeri yoxdur. Amma yenə də bu hissələr gəldi gündəmə. Buna iki mövqedən yanaşırıq ki, bəli, müəllim alətin hissələrini bilməlidir. Təbii ki, əgər biz tutaq ki, mişarı əlimizə tuturuqsa, digər aləti əlimizə tuturuqsa, biz bunun bir bilməliyik ki, dəstəyi haradır, nə bilim, kəsən hissəsi haradır, digər hissəsi haradır. Bunu müəllim bilməlidir. Kim deyir ki, bilməməlidir? Yəni, mən hər iki mənanı izah edirəm ki, fikrimi heç kim başqa yerə yozmasın. Amma qaldı ki, indi Artidə təqdim elədi suallar ki, tutaq ki, hər hansı bir aləti qoyub ora, hissələrini göstərir, deyir uyğunlaşdır. Yenə də bu sualdan razıyıq. Şəklin qoyur, hissələrini də qoyur. Amma çox istəyərdik ki, təbii ki, istər MİQ olsun, istər sertifikasiya da bilinən alətlərdən, texnologiyada ən çox müəllimlər praktik olaraq istifadə etdiyi alətlərin şəkilləri olsun müəllimlərin qarşısında. Yoxsa küncdə bucaqda qalan hər hansı bir alət, dəzgah, indi bilirsiniz ki, texnologiyada emalatxana demək olar ki, məktəblərdə vəziyyəti bilirsiniz və hətta ki, orada olan alət avadanlıqlardan hamının xəbəri var. Yəni küncdə qalan, bucaqda qalan o alət avadanlıqlardan yox, bilinən alətlərdən, ən çox istifadə olunan alətlərdən, indi hissələr gətirib salacaqlar, onsuz da özləri də təqdim eləmişdi. İndi təlimçilər bunu da necə elədilər? Deməli, necə ki, hesablamaların ağını çıxartdılar, bəziləri gətirib indi sual hazırlaya bilməyən də hazırlayır, sual hazırlaya bilən də. Deməli, indi bu hissələri nə etdilər? Deməli, o günlərdə müdavimlərin bir neçəsi mənə sual göndərir. Təlimçi deməli, indi ad çəkməyəcəm mən təbii ki, çünki çoxu bu halda salır. Alətin şəklini qoymayıb ekranda. Yəni həmin testdə şəkil yoxdur. Deyir ki, məsəl üçün indi mən filan alətin, indi ad çəkmirəm, nə alətin, nə dərcəhan. Deyir 5-ci hissəsi hansıdır? Yəni bu nə dərəcədə ağlabatan sualdır. Bu sualı salanlar, indi bilirəm ki, burada bizi izləyən yetərincə artıq 100 neçə müəllim var, yetərincə təlimçilərimiz də var. Ondan sonra demək, burada izləyən var, sonradan izləyənlər də olur, mən bunu bilirəm. Deməli, e, hə, başa düşdüm. İndi müəllimlər orada ad yazır. İndi ehtiyac yoxdur heç. Ehtiyac yoxdur və hətta ki, mən heç bir təlimçinin adını çəkmirəm burada. Ümumi vəziyyət onsuz da danışıram ki, ümumi problem nədir? Deməli, gətirib salırlar hər hansısa bir alətin deməli şəklini salmırlar. Deyir 5-ci hissəsi hansıdır, 10-cu hissəsi hansıdır? Sizin məqsədiniz nədir? Bax, həmin təlimçilərə buradan sual verirəm. Sizdən soruşsam ki, filan dəzgahın 11-ci hissəsi. Siz bəyəm bütün alətlərin, dəzgahların hissələrin əzbər bilirsiniz, əziz müəllimlər, bu sualı salanlar. Heç olmasa şəklin qoy ən azından da. Belə deyim, valla, belə baxıram ki, Arti bəzi müəllimlərimizdən insaflı davranır. Amma belə getsə növbəti ildə artıq bu qaçınılmazdır ki, qaçınılmazdır. Necə ki, təlimçilərimiz belə eləyir. Artıq bu da necə əvvəllər paylaşdılar, bunun hissələrini uyğunlaşdır, bunun hissələrini uyğunlaşdır. Bunu dedilər, artıq gətirib imtahana saldılar. İndi növbəti ildə artıq bu sual qaçınılmaz olacaq ki, heç alətin şəklini qoymayacaqlar. Orada deyəcək 15-ci hissəsi hansıdır. Amma təbii ki, mən bilirəm ki, yəni inşallah ki, elə bir hal yaşanmaz. İnşallah, çünki ağıl var, məntiq var. O sualları artıq görürsünüzmü? Son illər MİQ sertifikasiyanın sualları nə dərəcə samballı suallardır. İndi bu sualları təbii ki,
Amma bizim təlimçilərimiz elə hökmən məcbur edir ki, gətirin bu tipli suallar da salın. Sual yazmaq xatirinə bəli, bəziləri sual hazırlamaq istəyirsinizsə, samballı bir iş qoyun ortaya. Bir test bankı almışam, çox peşmanam, heç özümü bağışlamıram. Deməli, yəni demək istədiyim odur ki, məsələ bir dənə təqdim elədilər, bir-iki məsələ bizim təlimçilər gətirib ağını çıxartdılar. Daha texno son günlər o qədər mənə müəllimlər, şəkil müəllimə bu məsələ necə hesablayacaq, bu məsələ necə, bu məsələ necə. Demək, şərt deyil ha, mən yenə də deyirəm. Mən məsələ düşməyəndə belə öz müdavimlərimi işlətmişəm və gedib nəticəni də görmüşük. Elə bunların sayəsində hər bir şey necə ki ətraflı keçirik. 2025-in ən texnologiya üzrə ən yüksək nəticələri bizdə oldu. Nə heç bir kursda olmadı, nə də təlimçidə olmadı. Amma mən bəzi sualları o qədər gündəmə gətirmədim. Gündəmə gətirmədim. Lakin, yəni təkcə elə mənim də hazırlaşan müdavimləri düşünmək, bəs o birlər, o kənarda məsələn özü hazırlaşan var, imkanı çatmır, təlimçiyə qoşulmur və yaxud da ki, olsun lap başqa təlimçi. Bunlar hamısı əziyyət çəkir axı. Təkcə mən öz deməli müdavimlərimdən danışmıram, nə də ki belə fikrim yoxdur. Mən burada ümumi çıxış eləyirəm. Yəni bir texnologiya müəllimi kimi və yetərincə də texnologiyadan belə deyək də artıq müəyyən qədər də indi belə deyim, nə bilim, indi az da olsa öz sözümüzü demişik kimi deyim, ya da ki, az da olsa öz yerimizi tutmuş bir müəllim kimi təlimçiliyi qoyuram qırağa. Mən bir müəllim kimi öz fikrimi bildirirəm. Məsələlər bir-iki saldılar, gətirib bizim təlimçilər daha rəqəm görür, məsələ tərtib edir. Rəqəm görür, məsələ tərtib. Bəs bunun 50 neçə yaş müəllimi var. Yenə də deyirəm, deyəcəksiniz ki, riyaziyyatın 50 neçə yaşı həll edirsə, bu müəllim də həll edirsən. Amma bir şeyi, bir fərqi unutmayın. Mən hər tərəfdə danışıram. Bunu da danışıram, digər məqamda danışıram. Riyaziyyat onu hər gündəlik tətbiq edir məktəbdə. Amma texnologiya müəllimi axı o qədər xırdalığı neyinir tətbiq eləmir. İndi buradan da sözümdən yanlış tutmaq istəsəniz ki, niyə bəs orada varsa tətbiq eləmir, özünüz də vəziyyəti bilirsiniz. Hə, özünüz də bilirsiniz ki, bu dəqiqə şagirdlərin çoxu məktəbdə deyir ki, mənə Azərbaycan dili, riyaziyyat, ingilis, heç valla kimyanı, biologiyanı, digər o fənlər də o qədər oxuyan yoxdur, nəinki texnologiyanı. Bəs niyə bu qədər müəllimlərin içində? Bu müəllimlərin çoxu 5 saat dərsə işləyir. 5 saat dərs yükü var bu müəllimlərin. Niyə işin bu qədər 5 saat dərs yükündən də olsun bu müəllim? Niyə eləmək fikriniz var? Özünüzü çox ağıllı göstərmək istəyirsiniz, əziz təlimçilər. Özünüzün reklamını mı eləmək istəyirsiniz? Eləyin də nəticənizlə sözünüzü deyin. Keçən ildə paylaşdınız bəziləri. Ha, saldı belə suallar, nə olsun nəticələr? Hə? Amma bizdə 11 müəllim 90 plusu keçdi. 50-yə yaxın müəllim isə 80 balı aşdı. Deməli bir samballı keyfiyyətli dərs tədrisi olunub da. Amma mən heç bir o sualların bəzilərini gündəmə gətirmədim. Hə, müəllimlər. Yəni nə etmək fikriniz var? Nə etmək fikriniz var? Bu müəllimlər kəsilsin, otursun, dincələcəksinizsə, qoy olsun belə. Mən təbii ki, düşünürəm ki, təhsil institutunun nümayəndələri bizim təlimçilərimizdən insaflı davranır. Onların saldığı suallara baxırıq, yəni çoxu demək olar ki, normal, samballı suallardır. Demirəm asan suallardır, yox, asan suallar deyil. Təbii ki, indi içində asanı da var, orta səviyyəli, çətini də var, amma ən azından samballı suallardır. Bizim təlimçilər kimi o küncdə bucaqdan nəyisə çıxardıb, özündən belə yersiz Amerika kəşf eləməyiblər. Belə, hə? İndi deməli, düşünürəm ki, inşallah ki, bir çoxları bu çıxışdan nəticə çıxaracaqlar. O təlimçilərin özünə sual versən ki, filan dəzgahın 5-ci hissəsi hansıdır, vallahi heç onun adını deyə bilməyəcəklər. Hə? Vallahi müəllimə reklam olunsalar da təlimçi tanıyır, müdavimi heç nə yığdı. Bəli. Yəni belə deyim müəllimlər. Bu müəllimləri siz niyə nəzərə almırsınız? Hər şey biraz insanda vicdanlılıq olmalıdır da, vicdanlılıq olmalıdır. Texnologiya müəllimlərinin onsuz da vakansiya bərbad vəziyyətdə. Keçənləri miktilər, mən öz adıma danışım, bizdə olan 90 plus müdavimlərin neçəsi düzdür, Bakı cəmi 10 neçə vakansiya vermiş ki, onun 10 neçə vakansiya daimi əsaslardan onun 5-in 6-sına bizim müdavimlər düşdü. Deməli o vakansiyaların 50%-ni biz götürdük, düzdür? Amma neçə müdavimim də oldu ki, 90 pluslar bu dəqiqə müqavilədən işləyir. Çünki vakansiya olmadı. Olsa miqçilər də bu qədər zəhmət çəkir, əziyyət çəkir, vakansiya da düz əməlli verilmir. Və üstə gəldə sertifikasiya müəllimləri də çoxu ortalama 5 saat dərs işləyən müəllimlərdir. Niyə bəs bu qədər müəllimlərin işin çətin? Özünüzün reklamı xatirinə müəllimləri qurban verməyin. Özünüzün reklamı. Bax, amma sizlərə də sözüm var ki, əziz müəllimlər, təlimçiləri qoyuram qurağa. Elə bəzilərində biraz gündəmə gətirən siz müəllimlərsiniz, bəli. Bəzilərində gündəmə gətirən siz müəllimlərsiniz. Hə?
Demək, biraz da sizə də günah var bu məsələlərdə. Müəllimə rayonda vermədi, heç yerdə qalın. Bəli, bilirəm vəziyyəti, bilirəm vəziyyəti. Mesajlarınızı oxuyuram, ora baxıram. Aha. Elə də riyaziyyatdan sağ. Bəli, yəni riyaziyyat müəllimi gedir ən azından, yenə də deyirəm. Riyaziyyatın 50 plus yaş müəllimi, bir də texnologiya. Riyaziyyat hər gün o misal məsələdən məşğuldur. Amma texnologiyada elə deyil axı, bu faktdır da müəllimlər. Bəli, var. Bəzi məsələlər var ki, onların hesablamasını onsuz da müəllimlər dərs eləyir, şagirdlər üçün bildirirlər, amma daha bu qədər xırdalığa qədər yox da müəllimlər. Və hətta ki, o alət ləvazimatların çoxu məktəbdə yoxdur. Deyəcəksiniz ki, kitabdan praktik nəzəri olaraq öyrənsin, amma nəzəridən praktikdə bir deyil axı. Yəni bəzi təlimçilər, buradan açıq-aşkar deyirəm. Bəzi təlimçilər özlərinin reklamı uğruna müəllimlərimizi qurban verirlər. Ki, bu sualda düşsün, belə də düşsün. Axı bu reallıqdır da. Yəni o dərinliyə elə bu müəllim onda niyə texnologiya müəllimi olur? Gedib elə riyaziyyat olardı da, riyaziyyat fizika müəllimi olardı. Özünüzün reklamı xatirinə, özünüzün reklamı xatirinə müəllimləri qurban verməyin. Sual salırsınızsa, samballı sual salın. Qaldı ki, situativ suallara. Əvvəllər sadə necə əvvəl suallar sadə düşürdü, çünki belə təlimçilər yox idi. Siz xaric sizə insanın keyfiyyətləri var, əziyyət çəkirsiniz. Çox sağ olun. Çox düz vurğularsınız. Onsuz da təlimçilər bundan heç necə çıxaran da deyirlər, heç insaf edən deyirlər. Hazır pullarını düşünürlər. Yəni belə deyək, belə deyim ki, yenə deyirəm də, yəni bəzi təlimçilərin məqsədi budur. Paylaşırlar elə tərzə suallar ki, elə tərzə suallar ki, heç nə. Növbəti ilə gətirib salacaqlar. Və hətta ki, elə bu ildən. Yəni görünən budur ki, deməli, görünən o təlimçilər özləri imtahan vermiş. Hə, elə onu deyin. Deməli, görünən budur ki, müəllimlər özlərinin işi xatirinə, özlərinin reklamı xatirinə paylaşdıqları bu suallar, yəni müəllimləri qurban verirlər ki, qoy belə suallar düşsün, heç nə də müəllimlər gedib yaza bilməsin. Onda məqsəd budur da. Salırsınızsa normal samballı suallar salın, normal iş qoyun ortaya deyək hə. Yoxsa bir dənə artıq məsələ paylaşdı, bizim təlimçilər ağ elədi. Nə, kitabda bir dənə rəqəm qoymayıblar, qalsın. Ondan sonra bir dənə nə bilim, nə paylaşdılar, şəkil paylaşdı. Heç olmasa artıq insaflı davranıb, yenə deyirəm, şəkli qoyur ora, deyir hissəsini uyğunlaşdır. Bizimkilər paylaşır, 10-cu hissəsi hardadır? Valla onların özünə sual versən, çoxu bilməyəcək ki, plan alətin 15-ci hissəsi hansıdır, nə bilim 8-ci hissəsi hansıdır. Bu işin bir tərəfi. İkinci tərəfi, mən indi dünən paylaşılan sualları açmaq istəyirəm. Orada bir sualla da mən razılaşmıram. Bu mənim şəxsi fikrimdir və mən sualı indi ekrana gətirəcəm. Məni gözləyin bir dəqiqə. Deməli, dünən paylaşılan Təhsil TV-də paylaşılan. Mən suallara hələ baxmamışdım, müəllimlər. Bugün baxıb tanış olmuşam. Demək, belə. İndi gətirim bir dəqiqə. Aha. Demək belə, dünənki suallarımızı ekrana gətirirəm, dünənki paylaşılan sualları. Müəllimlər də bilir ki, mən ilk dəfə deyirəm ki, hələ müəllimlər, o birinci vebinarda paylaşılan suallar, ikinci vebinarda paylaşılan suallar, düzdür, birinci vebinarı mən də canlı izlədim. Ondan sonra ikinci vebinarı yarıya qədər, amma sualları tam hələ, belə deyim də, vaxt eləyib, tam analiz eləyə bilməmişəm. Nə birinci vebinarı, nə ikinci vebinarı. Amma bir dənə dünəndi, yoxsa sırağa gün, bir-iki gün əvvəl paylaşılan o Təhsil TV-nin paylaşdığı. Həmin o Facebookda olan canlıdan söhbət getmir. Təhsil TV-də paylaşılan o sualları bu günləri mən analiz elədim. Yəni başdan ayağa bütün suallar. Amma birinci vebinar, ikinci vebinar haqqında da baxacağam, araşdıracağam, nəsə lazım olsa yenə də canlı açacağıq. Olmasa açmayacağam. İndi deməli bu sualları mən gətirmək istəyirəm ekrana. Yaxşı, başlayaq müəllimlər. Bu testləri də deməli, hansı Sevinç müəllimə deyirsən yığıb PDF halında sağ olsun. PDF halında yığıb belə yaxşıdır. Başlayaq indi. Birinci mən hansı suala fikrimi bildirmək istəyirəm. İndi sizə deyəcəm. Bu sualın cavabı ilə mən razılaşmıram. Bax, bu ilmə söhbəti. Ekranımızda yəqin görürsünüz, siz də fikrinizi bildirə bilərsiniz. Demək, müəllimlər, situasiya halında salınan bir sualdır. Deyir, Leyla kərgahda işləyərkən sapı parçada bərkitmək üçün ilmək üsulundan, deməli, nə edib? İstifadə etmək istəyir. İlmək üsulundan istifadə etmək istəyir.
O sapı iynəyə tək qat keçirib. Əla gözəl. Ucunu düyünləyir. Lap yaxşı. Leylanın işində yaranacaq əsas problem nədir? Baxın müəllimlər. Bizə deyir ki, əsas problem nədir? Gəldi, hə? Bəli, lap yaxşı. Bu situasiya halında salınan bir sualdır. Burada biz hamı bilir ki, 7-ci sinifdə bu mövzunu öyrənən bilir ki, iki qat sapdan istifadə olunmalıdır ilmədə. Hə? Deyir, müəllim nə yazıb? Ülviyə müəllim, bu sualı mən səhv yazdım. Ay, sağ olun. Deyir ki, cavab burada gördüm ki, mən vaxtımda izlədim axıra qədər. B variantını veriblər ki, bu üsul yalnız iki qat sapla yerinə yetirilməlidir. Bu mövzunu oxuyan müəllim və ya da ki, bu şəklə baxanda da bilinir ki, iki qat sapla, düzdür? İki qat sapla yerinə yetirin. Biz bunu bilirik. Amma bizdən buradan nə istəyir və verilən cavaba bir baxın. Burada cavab verilən sualın cavabı deyil. Problem axtarır burada. Baxın. Deyir, o sapı iynəyə tək qat keçirib. Ucunu düyünləyir. Leylanın işində yaranacaq əsas problem nədir? Əsas problemi soruşur. Cavab isə verirlər ki, bu üsul yalnız iki qat sap. Belə şey olar. Bax, belə sual olar müəllimlər. Sual əla gözəl, amma verilən cavab bunun cavabı deyil. B variantı burada düzgün cavab ola bilməz. Çünki problem istəyir bizdən. Deyir ki, əsas problem nədir? Müəllimlər, belə bir şey deyim ki sizə, situativ sualları, belə deyək, mən yetərincə müəllimlər bilir ki, hətta əvvəlki illərdə məni izləyən müəllimlər bilir ki, mən elə situasiyalar tərtib edirəm ki, yəni müəllimlərin beynini açan normal samballı situasiyalar. Hətta istəsəniz indi istəmərəm paylaşım, amma müdavimlərə paylaşdığım bir və ya da ki, iki situasiya sizə təqdim eləyərəm ki, situasiyanın siz ağırlığına baxarsınız. Deməli nə? Bunu mənə deyir, çox sağ olun. İşinizə sizdən hamı yararlanmadı. Yararlanmalıdır. Hə, çox sağ olun Şahbə müəllimə, minnətdarım. Bəli, səhvdə cavab C olmaz. Sual yanlış. İndi cavab bizi heç maraqlandırmır. Burada nə cavab verir, versin. Amma burada cavab B ola bilməz. Çünki niyə? Deyir, Leyla kərgahda işləyərkən sapı parçada bərkitmək üçün ilmək sulundan istifadə etmək istəyir. Aha. Deməli, Rühanə müəllimə deməkdir, imtahanda belə səhvlər. Səhv suallar gözlə olacaq, verəcəksiniz apellyasiya müəllimlər. Çünki əgər müəllim neçə aylar, bir il ərzində hazırlaşır, imtahan stresi çəkir ki, mən MİQ-ə gedirəm, sertifikasiya gedirəm. Əgər o suallar da müəllimlərə düzgün təqdim olunmursa, sizin haqqınız var ki, apellyasiyaya müraciət edəsiniz. Məsələn, bu sual əgər imtahanda düşsəydi, bu sual, mən kəsinliklə deyirəm ki, bəli, bu sualı birbaşa apellyasiyaya müraciət eləmək olardı. Çünki burada bizə deyir, əsas problem nədir? Cavab gəlir ki, baxın, ilmi sulu yalnız kətan parçalarda mümkündür. Sapın düyünlənməsi parçanın üst tərəfində. Bax, məsələn, belə deyim ha sizə. İndi bir dənə baxın bura. Sapın düyünlənməsi parçanın üst tərəfində qabarıb qalacaq. Bir müəyyən bir problemə uyğun C ola bilər. Misal demirəm ha, düzgün cavabdır. İynə tərsinə aparılarkən sap qırılacaq. Bax, problemə uyğun C ola bilər, D variantı ola bilər. İlmi sulunda sap heç vaxt iynəyə keçirilmir. Keçirildi, keçirilmədi, bu da problem deyil. Burada problemə uyğun C və D variantı var. C və D variantı var problemə uyğun müəllimlər. Baxın, burada problemə uyğun mən bu sualı kör-körənə yazdım ki, B variantı nəsə düz getmədiyini hiss etdim. Ay, sağ olun, bəli. O təlimçilər neçə gündə özünü öldürənlər bu sualı görməmişdi, biri də. Mən bu sualları yenə deyirəm. Bu günləri əyləşib rahat şəkildə baxmışam, analiz eləmişəm. Hələ amma birinci webinar, ikinci webinarın suallarına rahatlıqla baxa bilməmişəm. Baxmışam ha, amma ürəyim istədim ki, mən oturub sualı analiz edə bilməmişəm hələ. Onlara da baxacağam. Bu sualda verilən B variantı bu problemin cavabı deyil. Çünki deyir, Leyla kərgahda işləyərkən sapı parçada bərkitmək üçün ilmi üsulundan istifadə etmək istəyir. Əla gözəl. O sapı iynəyə tək qat keçirib ucunu düyünləyir. Leylanın işində yaranacaq əsas problem nədir? Bax, əgər desəydi ki, Leyla burada harda yanlışlıq edib? Onda deyəcəkdiniz ki, bu üsul yalnız iki qat sapla yerinə. Bax, sualın sonunu dəyişirəm. Bir də baxın, görün mən düz deyirəm, bəlkə mən səhv deyirəm, bəlkə mən səhvəm. Mən hökman deyilsiniz mənim fikrimlə razılaşasınız. Bu bir texnologiya müəllimi üçün mən bu suala yanaşıram və mən bu sualda düzgünlük payı. Bax, sual da əladır, gözəldir, ayrılıqda, cavablar da əladır, gözəldir, ayrılıqda. Amma bu sualla verilən B variantı uyğun gəlmir.
Baxın, indi mən dəyişirəm sualın sonluğum. Leylanın derişində yaranacaq əsas problem nədir? Beyni verib, hə? Biz sualı belə qoysaydıq ki, Leyla bu prosesdə harda yanlışlığa yol verib? Onda olacaqdı ki, bəli, Leyla iki qat sapla yerinə yetirməli idi. Düzdür, düz deyil. Bax, 130-a yaxın müəllim bizi izləyir hal-hazırda. İndi nə qədər də müəllim sonradan izləyir. Dərsdə olanlar var, nə bilim, bu saatda yatan var. İndi deyin görün, bəlkə mən səhv bilirəm, bəlkə mən səhv görürəm, bu səhvi bəlkə mən təkcə görmüşəm. Bu qədər neçə gündür paylaşılıb, bir neçə gündür də bu suallar. Özlərini öldürənlər niyə bu suala düzgün izah vermədilər? Nə bilim, və yaxud da ki, heç kim görmədimi bu sualda bu yanlışı? Hə, müəllimlər? Belə, yəni mən bu sualın cavabı ilə razılaşmıram. Sual ayrılıq da gözəl, variantlar da ayrılıq da yaxşı, amma verilən, bax məsələn tutaq ki, sizin başınıza belə deyək də, adi həyatdan başınıza bir problem gəlib. Deyirik ki, tutaq ki də nə bilim, problem nədir? Onun bir problemi, situasiyanın bir cavabı olmalıdır da. Bu nə demək ki, iki qat sapla yerinə yetirilməlidir? Hə? Yəni, şərti yox, lap bunu saxla, amma cavab başqa verərdinizsə. Elə deyil. Yəni mən bu suallara dün, çünki mən bu günlər bu sualı oxuyanda belə mən burada qaldım, mən özüm belə variant arasında qaldım. Dedim ki, yox, ola bilməz, beyni versinlər. Çünki o biri suallar normal samballıdır həqiqətən. Amma dedim ki, burada problemi istəyirsə, o zaman bunu kim bilmir ki, iki qatsam? Hamımız bilirik də bunu. Balıq sualına da baxarıq. Ondan da müəllimlərin narahatçılığı var. Yəni o biraz hardasa da məntiqə uyur, amma bu tamamilə. Valla mən özüm bunu oxudum, mən bu sualı özüm səhv yazdım. Çünki mən başqa variant. Mən burada ən əsas C və D bu variantlara üstünlük verdim. Çünki burada dedim ki, yox, o beyni götürə bilməzlər. İki qat sapla, bax, problem nədir deyir. Yəni mən özüm bu sualı səhv yazmışam. Hələ mən bu boyda situasiyalar hazırlayan müəllim, situasiyaların dərinliyinə gedən biri. Heç kim situasiyalar hazırlaşmayanda, hazırlamayanda mən situasiyaların dərinliyinə gedən bir müəllim, amma normal samballı situasiyalar təqdim eləyən. Mən şəxsən bu sualı səhv yazdım bu günləri. Dəzgah sualında səhv var. Yox, dəzgahda səhv yoxdur. İndi ora baxacağam. Yox, dəzgahda heç bir səhvlik yoxdur. Belə müəllimlər, yəni bu sualın cavabı ilə razılaşmıram. Əgər deyirsə problem nədir? Bax, sizə belə bir sual verim. Gəlin nə sual verək. Ağlıma indi hansı sual gəlir? Deyirəm ki, Leylanın orqanizmində, ya belə sual qoyuram. Balıq sualına da baxarıq yaxşı. Deyirəm ki, e, Leyla, Leylada fiziki və zehni güc azalır. Problem nədir? Problem nədir? Mənə cavabı oradan yazın görüm. Deyirəm ki, Leylada getdikcə fiziki, zehni güc azalır. Bax, MİQ-ə hazırlaşır, sertifikasiya hazırlaşır, oxuduğu yadında qalmır. Niyə? Səbəb, problem nədir? Deyin görüm. Cavabı yazın, bilirəm səs biraz gec gedir. Sizi gözləyirəm, yazın görüm. B yazmışdım mən. B düzgün deyil, çünki problem nədir deyir. Aha, nə yazırsa zülat. Ay, sağ olun. Baxın, görürsüz. Məsələn, Leylanın tutaq ki, orqanizmində Leyla oxuduğun yadda saxlaya bilmir. Fiziki, zehni güc azalır. Problem nədir axı bu Leyla oxuduğun yadda saxlaya bilmir? Problem nədir axı Leylanın orqanizmində qocalma prosesi sürətlənir? Çünki problemin səbəbi nədir? Orqanizmdə zülat çatışmır. Burada da bizdən problem istəyir ki, təşkilatla işləmək istəyir, düzdürmü? İşində yaranacaq problem. Məsələn üçün də indi deyək ki, lab belə deyək, təşkilatdırsa sapın qırılma ehtimalı çox ola bilər. Problem bu yaranacaq. Leyla girinc qalacaq, yenidən iynəni saplayacaq və yaxud da ki, sapın düyünlənməsi parçanın üst tərəfindən nə bilim qabarıq qalacaq, bu problem yaranacaq, düzdürmü? Bax, C, D-də problem verib. A, B, Y variantı bunun cavabı ola bilməz bu sualın. Fikrim çatdı yoxsa yox? Deyin görüm. Mən bu sualı səhv bilirəm, yoxsa bəlkə mən səhv bilirəm. Nə oldu bu qədər? Heç kim səsini çıxartmadı. Elə bir dənə mən səsimi çıxartdım. Bəlkə məndədir yanlışlıq, bəlkə mən səhv oxuyuram, nə bilim, bəlkə mənim artıq oxuyub anlamam zəifləyib. Leylanın işində yaranacaq deyir ki, əsas problem nədir? Hə? Əsas problemi götür qızım. Belə. Bu sual haqqında bu qədər. Keçək bir-iki suala da baxaq, ondan sonra yekunlaşdıracağam müəllimlər. Əslində bu günləri 6-cı gün bircədən 6-cı günə mən dərs salmıram. O biri günlər bütün gün olsa dərslərdəyik. Amma yenə də dözmədim, dedim yox, bu günlərdə sualı salaq. Açaq baxaq suallara. Düz danışırsınız, düzdür müəllimə. Eynədən çıxma ehtimalı yarana bilər. Yəni problemlər yarana bilər də, əlbəttə ki. İndi baxırıq, bu suallara tez-tez baxaq, hə? Çünki deməli belə.
Aha, yəni dediyimiz kimi də sualın sonluğunu dəyişə bilərdi. Texnologiya dərsinə şagird konserv bankalarının hazırlanmasında istifadə edilən 0,2-0,5 milli qalınlığında nazik təbəqəli metal haqqında danışdı. Bu məlumat hansı metal növünün xarakterizidir? Konserv bankaları. Bunu görən kimi nə götürməlisiniz müəllimlər? Konserv bank. Buradan sizə işarə verir elə. Düzdürmü? Normal situativ sualdır. Burada da olacaq cavabımız təbii ki, hansı özünüz yazın. Mən seçim arasında qaldım, dedim müəllimə izah edər. Hə, aha. Çox sağ olun müəllimə, mən özüm hazırlaşıram. Düz deyirsiniz. Bəzi təlimçilər səhv etdiyini görmüşəm müəllimə, amma siz çox savadlısınız. Mən diaqnostikadan 39 bal yığmışam. Çox sağ olun, minnətdaram. Siz situasiyaları çox tərtib edirsiniz, ona görə səhv tutdunuz. Ay, sağ olun. Bax, müəllim düz yazıb, Ülviyə müəllimə düz yazıb. Çünki o qədər situasiyalar tərtib edirəm ki, mən orada o səhvi o dəqiqə tuturam. Bəli, daha doğrusu təlimçilərin başı qarışıb dərslərinə müdavimcə. Hə, neyniyək? Heç nə. Onlar ancaq bəzilərindən söhbət gedir. İndi hamıya şamil eləmirəm ki, başlasınlar hesablama belə getdi. Alətin şəklini qoymuş hissəsini istəyir. Bəli, burada ağ tənəkə. Bu sualdan razılaşırıq. Normal samballı sualdır. Biraz tez-tez baxaq müəllimlər, biraz vaxtım azdır deyə yaxşı. Sxem üzrə uyğunluğu müəyyən edin. Sxem üzrə uyğunluğu. Mən bunu dönə-dönə müəllimlərdən dərsdə hər zaman deyirəm. Bax, İtiləmə bucağın verib, itiləmə bucağı, düzdürmü? Sonra itiləmə bucağının böyüməsi, itiyənin göyərməsi. Gəlin bunu sizə belə bax. İtiləmə bucağı indi yazıb standart mətbəx bıçağı. Yəni standart. Bəzi müəllimlər deyir burada standart niyə yazın? İndi yazıblar da eybi yox. Deməli, 1-ə nədir? C variantıdır. Hə? İndi gəlin o birilərinə baxaq. İtiləmə bucağının böyüməsi, bir də tiyənin göyərməsinə baxaq. Hər zaman bunu situasiya halında da soruşuram ki, əli bıçağı itilədi, nə bilim tiyə göyərdi. Bunun səbəbi nədir? Çünki səbəb nədir? Metal möhkəmliyini itirir. Doğrudur. Bir də ki, itiləmə bucağının böyüməsi bıçaq kütləşir. Bunu da mən hər dəfə müəllimlərə hətta dərsdə göstərirəm. Gəlin indi sizə də göstərək. Tutaq ki, deyirəm ki, təsəvvür edin ki, bu bir bülöv daşıdır. Əlimiz indi mən bilmirəm, kompüterə baxım yoxsa telefona baxım. Yaxşı, bura baxıram. Deməli bu, deməli nədir müəllimlər? Bülöv daşıdır. Bu da bizim bıçağımızdır. Bax deyir ha, itiləmə bucağının böyüməsi. Nə olar müəllim? Necə? Müəllimə nə olar? Tam bağlı olan suala baxın. Hansı suala? Bax, mesajınızın üzərinə ürək düşüb oxuya bilmirəm. Oxuyacağam indi. Bu bizim bülöv daşımızdır. Bu da bıçağımızdır. Baxın. Əgər nə olar? Tamasa ilə bağlı olan. Hə, baxarıq hamısına. Deməli, bu bizim bülöv daşımız, bu da bıçağımızdır. Baxın. Əgər bu neçə dərəcədir? Bülöv daşı ilə bıçaq arasında qalan 90 dərəcə bucaqdır. Əgər mən, deməli, bıçaqla bu bülöv daşı arasında, yəni itiləmə bucağını nə qədər kiçiltsəm, bıçağım nə olacaq? Bir o qədər yaxşı itilənəcək. Amma baxın, bucağı böyütdükcə bıçağın yalnız uc hissələri itilənəcək. Qalan qalacaq qıraqda. Mən bunu dərsdə hər zaman belə izah eləmişəm. Təkcə bu sual xatirinə yox. Burada müəllimlər də yaza bilər. Əllə göstərirəm, bu şəkildə izah edirəm. Yoxsa yalandan lakanik olaraq əzbərlətməmişəm. Amma baxın, bucağı böyüdürəm. Bax, qələmdir də, bu bıçaqdır güya ki. Baxın, böyütdükcə nə olur? Bıçağımın uc hissəsi itilənir, qalanı qalır küt. Deməli, itiləmə bucağının böyüməsi, bıçaq nə olur? Qaldı küt. Bıçağın kütləşməsidir. Cavabını da uyğunlaşdırmıram. Burada olsa dedikdə bir də baxmayaq ona, çox vaxtımız getməsin deyə. Bu da belə. Sonra vurğulamanın sonunda bu mənim neçə illər əvvəl situativ halında paylaşdığım suallardan biri. Hətta heç öz müdavimlərimi qoyuram qırağa. Ödənişsiz qrupun müəllimləri də şahiddir, yaza bilərlər bu sualı, bax, situasiya halında. Vurğulamanın sonunda burğunu deşikdən çıxardarkən oduncağın sınıb qopmaması üçün usta hansı texnikadan hər dəfə deyirdim ki, nə bilim, əli nə etdi, vurğulama apardı oduncağın üzərində, oduncaq sındı, çatladı, harda yanlışlığa yol verib. Bunu neçə il əvvəli, yəni bu ilin sualı deyil bu. Həmişə paylaşırdım. Deməli nədir? Baxın, oduncağın sınıb qopmaması üçün deyir ki, usta hansı texnikadan istifadə etməlidir? Bax, deyir, fırlanmanın sürətini artırmalıdır. Artırsa lap işi bərabər. Dayağa bəlkə baxın, dayağa təzyiqi nə etməlidir? Azaltmalıdır oduncağın sınıb qopmaması üçün. B variantı, bəli. Keçirik növbəti sualımıza. Gəldik bura. Usta kələkötür olan qalın taxta pəstahın səthini ilk dəfə emal etmək istəyir. Kələkötür olan qalın taxta pəstahın. O emal payını böyük miqdarda çıxarmaq istəyir. Deyir ki, hansı yonucu alət deyir. Düzdürmü? Onsuz da D və Y-də təmizləmə alətləridir. D və Y-ni qoyduq qırağa müəllimlər. Düzdürmü?
Bıçaq məsələsinə baxan kimi sizin əliniz yadıma düşdü. Ay sağ ol, şahidlərimiz var. Deyir, nəyisə xatırlamaq üçün deyir, ötən günləri belə bir cümlə var. Deyir, ötən günləri xatırlamaq üçün ya şahidlər lazımdır, ya da şəkillər. İndi o sualları o qədər əlindən göstərmişəm. İndi bizə ya şahid lazımdır, ya da şəkillər. Bizim də şahidlərimiz var da. Hə, deməli böyük miqdarda deyir çıxarmaq üçün hansı yonca alətlər? Demək, müəllimlər, A-da verilən nə idi? A-da verilən nə? Bax, uzun həmişə deyirəm ki, uzun verilibsə, bu nədir? Təbii ki, fuqandır. Ona görə bu getdi. Çünki bizə şerxebel lazımdır. Böyük emal payı çıxardır axı. Yonucu alətdir. Hı? Ondan sonra qaldı A, bir də B. A-da nə idi müəllimlər? Şerxebel idi, B-də isə rəndə. Ona görə doğru cavabımız nə olacaq? A variantı olacaq. Şerxebel. Hı? Deməli, belə. İndi keçirik digər suala. Müxtəlif bucaqlar. Ee, aha, sizin yazılarınıza da baxıram deyə. 30, 40, 45, 60, 90 dərəcə altında fəstahın dəqiq kəsilməsini təmin edən tərtibat. Bunu bilirsiniz, mişarlama qutusu. Düzdürmü? Bunun üzərində çox dayanmayacağım. Ondan sonra keçirik digər suallara. Alman alimlərinin apardığı tədqiqatlara deyir, istinad edən bir ailə sağlamlıq məqsədi ilə rasionuna qoyun əti əlavə edir. Əla, gözəl. İmkanlı şəxslərdir. İndi hal-hazırda qoyun əti çox bahadır. Onlar bu qərarı ilə hansı xəstəliyin riskini azaltmağa çalışırlar? Deyir ki, onlar bu qərarı ilə qoyun əti demişdik nə idi, müəllimlər? Hə? Bax, deyir, şəkərli diabet, ürək damar, mədə varsa, amma xərçəng toxumalarının inkişafın ləngidirdi qoyun əti. Hı. Deməli, necə dərsdə izah etdiniz? Siz suallardan xəbəriniz yox idi heç. Bəli, yəni mən suallara bu gün baxmışam, müəllimlər. Dərsdə də o gün dedim ki, suallara baxa bilməmişəm. Baxsaydım elə həmin vaxt reaksiya bildirərdim. Həkim allergiyadan əziyyət çəkən və radiasiya fonu yüksək olan zonada yaşayan şəxsə keçi südü məsləhət görür. Bu tövsiyənin elmi əsası nədir? Keçi südü. Nə idi, müəllimlər? Deyirdik ki, baxın ha, deyir ki, allergiyadan əziyyət çəkən, allergiyadan. Keçi südünü məsləhət görməkdə tərkibindəki immunoqlobulinlərin radionüklidləri çıxarması. Çünki keçi südü qanda olan o allergik reaksiyalara qarşı çox faydalıdır. Deməli, bəli, bəli, o sualda hə. Sonra keçirik nə? Balıq söhbəti də müəllimlərə biraz qaranlıq qalıb, amma yenə də bu sualı başa düşmək olar ən azından. Mağazadan balıq alan müştəri soyudulmuş balıq etiketi olan məhsulun həqiqətən təzə olduğunu necə yoxlamalıdır? Soyudulmuş balıq etiketi olan məhsulun həqiqətən təzə olduğunu necə yoxlamalıdır? Hansı göstərici balığın xarab olduğunun birbaşa sübutudur? Baxın, mağazadan balıq alan müştəri soyudulmuş balıq etiketi olan məhsulun həqiqətən təzə olduğunu necə yoxlamalıdır? Hansı göstərici balığın xarab olduğunun birbaşa sübutudur? Düzdür. Burada indi müəllimlər biraz burada qaranlıq qalıb ki, soyudulmuş balıq salıblar və s. Balıq, təzə balıq özü iki vəziyyətdə olur. Bilirsiniz ki, deməli soyudulmuş, bir də nə? Soyudulmamış. Soyudulmamış odur ki, tutaq ki, balığı elə tutub gətirmisən, hava temperaturu ilə eyni bədən temperaturundadır. Bədən temperaturuna heç bir müdaxilə olunmayıb. Düzdürmü? Deməli, o oldu soyudulmamış balıq. Amma deməli, hə, amma soyudulmuş balıq nədir? Artıq bunun belə deyim də bədən temperaturuna müdaxilə var. Elə deyilmi? Bu artıq bədən temperaturu soyudulub. Ola bilər ki, tutaq ki, marazinkada saxlanılıb, harda saxlanılıb, amma bədən temperaturuna müdaxilə var ki, soyudulub. Deyir, soyudulmuş balıq. Hə, etiketi olan məhsulun həqiqətən təzə olduğunu necə yoxlamalıdır? Hansı göstərici balığın xarab olduğunun birbaşa sübutudur? Əslində düzdür, kitabımızda orada yazırdı ki, əsas qoxusunu önə çəkirdi. Elə deyilmi müəllimlər? Deyirdi ki, əgər pis qoxusu varsa, düzdürmü, kitab onu deyirdi. Sırf bu hissədə. Amma yenə də bu vəziyyətdən yəni çıxmaq olar da bu sualda. Balığın qəlsəmələrinin qırmızı rəngdə olması, xarakterik iyi verməsi bu təzə balığın əlamət. Balığın üzərində nazik və şəffaf bir selik qatı, bu da təbii ki, təzə balığındır. Balığın əzələ qatının bərk olması, sümüklərə çox kip birləşdirilməsi, bu da təzə balıqdır. Ətraf mühitin temperaturu ilə eyni səviyyədə olması. Əgər eyni səviyyədədirsə, bu nədir? Soyudulmamış balıqdır. Amma deyir, balığın qarnının şişkin olması, gözlərinin batması və pulcuqlarının tökülməsi. Deməli, soyudulmuş balıq və deyir ki, balığın xarab olduğunun birbaşa sübutudur.
Yəni burada bir yanlışlıq yoxdur da, amma bayaq şu sualda isə yanlışlıq var idi. Bunu yazmaq olar. Bu da belə. İndi bəzi müəllimlər deyir ki, yox bu sualda, amma yox bu sualı yazmaq olar. Burada bir yanlışlıq yoxdur. Deməli belə, biz sadəcə etiketi olan məhsulun həqiqətən təzə olduğunu necə yoxlamalıdır? Birinci belə deyir, təzə olduğunu necə yoxlamalıdır? Sonra deyir, hansı göstərici balığın xarab olduğunun birbaşa sübutudur. Əsas bizə xarab oldu, amma bunu da biraz yersiz əlavə eləyib. Bura etiketi olan məhsulun həqiqətən təzə olduğunu necə yox, ya təzəni soruş. Düzdür, köhnənin xarab olmanı soruşmusunuz, o heç. Amma biraz da bu da elə bir yersiz cümlə olub. Nəysə. Yəni də bu sualdan hardasa razılaşmaq olar. Keçirik növbəti suala. Deməli cədvələ uyğun. Burada da çətin isim müəllimlər mənim vaxtım azdır deyə istəmirəm də bütün suallara baxaq. Baxaq hamısına yoxsa necə sizə qaranlıq qalanlara baxaq. Hə, çünki bir-iki işlərim var deyə. Məsələn, burada da çətin bir şey yoxdur. Cədvəl doğru yanlışı. Doğrunun altından doğrunu, yanlışın altından yanlışı götürməsiz. Orada da səhvlik yoxdur. Kim də səhv tapıbsa gedib kitabı açsın, bir də təkrarlasın. Masanın ayaqlarını çərçivəyə bərkdən şuruplar yerindən düşür. Bu da dönə-dönə dediyimiz hissələrdir. Burada yəni belə. Bura gəlmək istəyirəm. Bununla bağlı mən dərslərdə neçə dəfələrlə müdavimlərdən soruşuram. Bax, bu sualı mən şəxsən bəyəndim. Əla, gözəl, samballı sualdır. Deyir, şagird qurğu dəzgahında deşik açarkən elektrik mühərrikinin fırlandığını görür. Bax, mühərrik fırlanır. Lakin burğu bərkidilmiş şpindel hərəkət etmir. Dəzgahın quruluşunu nəzərə alsaq, problem hansı hissədə ola bilər? Bax, məsələn, mən bu sualı müdavimlərə dönə-dönə izah eləmişəm. İndi kimsə unudubsa deyə bilmərəm. Baxın, müəllimlər, burada görürsüz elektrik mühərrik. Hətta hansı qrupun dərsində orada çəkmişdim də elektrik mühərrikin. Bu elektrik mühərrikidir, düzdürmü? Və deməli bu tərəfdə də bu qapaqdır, qoruyucu qapaq. Bunun altında qarşı ötürməsi olur, bunun altında. Oradan da deməli biraz şəkli böyüdək müəllimlər, biraz belə eləyim. Biraz da bu tərəfə verək. Hə, qapağın altında qarşı ötürməsi olur. Qarşı ötürməsindən də, baxın müəllimlər, mühərrik fırlanır. Mühərrikdən fırlanmanı götürən qarşı ötürməsidir. Qarşı ötürməsi mühərrikdən götürür, gətirir, hara ötürür? Şpindelə. Şpindelə. Şpindeldən hara gəlir? Deməli, patrona, patrondan da burğuya. Hə, müəllimlər, bax belə. Bu proses belədir. İndi bizə deyir ki, lap burada da bir dənə çəkirəm ki, təsəvvür eləyin ki, bu mühərrikdir. Bu bir qarşı ötürməsidir. Gəlir belə. Qarşı ötürməsi gəldi. Burada şpindel yerləşir. Deməli, mühərrikdən bax bura yazıram mühərrik. Burada qı yazıram ki, bu da qarşı ötürməsi. Tam başa düşək deyə. Budakı nə olacaq müəllimlər? Şpindel. İndi aşağısına da bilirik də. Patron sonra burğu. Mühərrikdən hərəkət gəlməlidir şpindelə. Nəyin vasitəsilə? Qarşı ötürməsinin köməyi ilə. Deməli, əgər deyir deşə elektrik mühərrikinin fırlandığını görürlər, lakin burğu bərkidilmiş şpindel hərəkət etmir. Burğu bax, burğu yuxarısında patron, onda yuxarıda şpindel var. Düzdür? Bax, bura şpindel yazmışdım. Bunun altında burğunu çəkirəm. Bunun da altında patronu çəkirəm. Sonra da bu da burğusu. Deməli, şpindel hərəkət etmir də, ötürmə bura qədər gəlib çıxmır. Gəlib çıxmırsa, deməli, qarşı ötürməsi sıradan çıxıb da. Elə deyil, qarşı ötürməsi qırılıb və yerindən. Çox qəşəng sual idi, həqiqətən. Bu sualı çox bəyəndim. Siz müəllim izahlarda başa salmışdınız. Ay, sağ olun, bəli. Belə. Mən elə bil ki, mən mühərrikəm. Orada da bir müəllim durub, o da şpindeldir. Mən də tutaq ki, nə edirəm? Kimsə məndən tutaq ki, bu qələmi alır, aparır o müəllimi ötürür. Bu alan ötürən nə rolunu oynayacaq? Qarşı ötürməsi. Belə müəllimlər, maraqlı, yaxşı sualdır. İndi biz təbii ki, nəsə mühakimə eləmirik ki, suallar belədir, elədir, xeyr. İndi harda səhvlik varsa səhvi də deyirik, samballı sual varsa onları da deyirik. Yəni belə. Normal samballı inşallah ki, ümid edirəm ki, miqə və sertifikasiya suallar düşəcək. Çubuğun üzərində pafta ilə yığ basarkən bunları bilirik. Bu da keçirik növbətə. Yəni suallar çox asan deyil, məntiqi suallardır. Özünüz uyğunlaşdırın onu da. Sonra sizə hansı qaranlıq qalıbsa deyin, izah verim, sonra çıxaq. Bu sual da müəllimlər demişdi ki, müəllimə buna da baxarsınız. Onlar deyir səhvdir, ona görə dedim, həqiqətən əla sualdır, çox sağ olun. Hə, bir qrupda dedilər ki, səhvdir. Yox, heç bir səhvlik yoxdur. Bilirsiniz niyə deyirlər? Çünki onlar özləri müdavimə onu izah eləmir axı. Bu mühərrikdən hərəkət şpindelə nəyin köməklə gəlir? Qarşı ötürməsinin köməklə. Səhv hesab eləyərlər də onlar. Deməli, mikrodalğa su müsbət mi? Burada nəyi bəyənmədim, onu deyim sizə. Müsbət cəhətlərin altında gətir müsbət cəhətin ver, mənfinin də altında mənfini verin də, düzdür? Orada yazıblar mikrodalğaya baxın. Hə, elə onu açmışam.
Məsələyə də baxırıq, çıxırıq. Yaxşı. Deməli, mikrodalğa sonra müsbət və mənfi cəhət. Deyir, yeməyin qızdırılmasının vaxtını qısaldır. Bu yaxşı. Olacaq müsbət. Yeməyin donunu açır, bu da müsbət. Axı bu mətbəxdə yer tutmasın. Gətirin, verin bu mənfinin altına. Burada vermək axı biraz artıq qaydaları pozmuş kimi çıxır. Məsələn, bu ceyvin burada vermək yersiz idi. Bax, mətbəxdə yer tutması. Mətbəxdə yer tutması bilirik nədir? İndi bura müsbət qoymağıma baxmayın. Yəni deyirəm ki, bunun altında verib də. Mətbəxdə yer tutmasın. Bunun altında niyə verirsən? Gətir mənfi cəhətlərin altında verdi. Elə deyil. Sağlam qida hazırlanması nədir? Bunu da müsbət götürürük. Elektrik, yəni enerjinin sərfi. Yəni buna minus qoyaq, buna da minus qoyaq da belə deyək. C-dən Y-yə minus qoyuruq ki, mənfi cəhətidir. Deməli belə, amma burada gətirib bu müsbətin altında verməyi biraz artıq işləri qarışdırır burada. Müsbət və mənfi cəhətlərini müəyyən eləyin. Bu, yəni C-nin burada yeri yox idi, düzün desəm. Keçirik indi növbəti suala. Bu sualı yadınıza gəlir. Mən hər dərs o mövzuda situasiya halında verirəm. Nuray xəmir eləyib, Nurayın xəmiri acımır, nə bilim, tez qaysaqlanır, bişirən zaman çatlayır. Hər zaman Nuray burada gündəmə gəlirdi. Yadınıza gəlir müəllimlər. Çünki nə idi? Nuray xəmir həddindən çox deyir ki, duzlu yoğurulub. Bu da belə. Keçirik indi növbəti suala. Keçək növbəti suallara tez baxaq. Eyler Venn diaqramında burada da uyğunlaşdıra bilərsiniz. Məsələlərə baxaq, çıxaq. Deyir, laboratoriya müayinəsi zamanı qoyun südünün tərkibində yağ miqdarı, yəni də bu dərəcə dərinliyə də getməyə ehtiyac yoxdur. Yəni o bir məsələdə var, onu başa düşmək olar. Amma bunun bu qədər də, yəni getməyə ehtiyac yox idi, amma nə isə. Laboratoriya müayinəsi zamanı qoyun südünün tərkibində yağın miqdarı 7%, zülal isə 5% olaraq ölçülmüşdür. Bu südün 2 litrindəki yağ və zülalın cəmi çəkisi nə qədərdir? Qramlı. 2 litr, 1 litrimiz 1000 qramdır, düzdürmü? 2 litrimiz olacaq 2000 qram. Burada cəmi istədiyinə görə 7-dən 5-i toplayırıq. Eləcək nə qədər? 12. 12%. İndi biz 2000-in 12%-ni tapacağıq. Hesablanma qaydası belə olacaq müəllimlər. 2000 vurulsun deməli 12. Aha, vurulsun 12 bölünsün 100. Bax, hesablanma qaydası belədir. Amma yenə də bu dərəcə xırdalığına getməyə ehtiyac yox idi. Deməli, bunu da bilirsiniz ki, burada ixtisar gedəcək. 20-ni də 12-yə vuranda qalacaq cavabımız 240. Yerim azdır deyə biraz balaca yazıram. Belə, cavabımız olacaq C variantı. Amma yenə deyirəm, bu məsələdə biraz xırdalığına gedilib. Yəni, bu sualda heç, inşallah ki, imtahanlarda o dərəcə dərinliyinə getməzlər. Sonra gün ərzində toyuqlarda 20-25 miqdarda silos vermək tövsiyə olunur. Fermer 100 baş toyuq saxlayır. Tövsiyə olunan minimum normaya deyir müəllimlər, minimum normaya. Bax, 20-25 qramdır, düzdürmü? Toyuqlara verilən silosun miqdarı. Fermer 100 baş toyuq saxlayır. 100 baş toyuq saxlayır deyir. Tövsiyə olunan minimum. 100-ü neçəyə vuracaq müəllimlər? 100-ü vuracaqsan minimum nədir? 20. 100-ü vurursan 20-yə eləyir 2000 qram. Çünki bu qramdan daxı. Onu da kiloqrama çevirəndə nə qədər eləyəcək? 2 kiloqram. Yəni bu sualı sal. Bu suallar normaldır. Yəni silosun miqdarını hesablamaq və s. Hə? Çünki minimum deyir. Əgər maksimum desəydi, 100-ü vuracaqdın 25-ə. Çünki burada minimal və maksimal rəqəmlər verilir axı. Minimum norma dediyinə görə bu şəkildə. Son olaraq başqa nə var idi? Bir də bu. Bir inək hər yemləmədə 3 kiloqram silos yeyirsə, sutkalıq. Bəli, birinci rəqəm minimum olur, ikinci maksimum. Maksimum normanı burada deyir 18 kiloqrama tamamlamaq üçün neçə dəfə yemlənmədir? 18-i bölürsən 3-ə. Bu da neçə eləyəcək? 6 dəfə. Belə müəllimlər, bugünkü canlımız bu qədər. Bugünkü canlımız bu qədər. Düşünürəm ki, sizlər üçün faydalı oldu. İnanıram ki, buradan da bir çox təlimçilərimiz özləri üçün bir nəticə çıxarar ki, müəllimlərimizin işini bu qədər çətinə salmaq olmaz. Bu qədər öz işinizin xatirinə eləyirsiniz. Bəzi reklamlar eləyin. Kim deyir ki, eləməyin? Yeri gələndə biz də eləyirik. Amma yerli yerində hər şeyin öz yeri var. Hər şey öz çərçivəsində gözəldir. Nə bilim, hər şey öz həddində gözəldir. Öz işinizin xatirinə bu qədər müəllimləri, yəni qurban verməyin yeri yoxdur ki, get müəllim oturub bu məsələni hesabla. Bu riyaziyyat deyil, fizika deyil. Yenə də deyirəm, təbii ki, gətir ölçsün müəllim, ta ki texnologiya müəllimidir, ölçsün, bitsin, neynəsin. Amma bəzi şeylər var ki, həqiqətən də bu artıq bizim fənni biraz aşır, xırdalığına çox gedilir. Çünki yenə deyirəm, şagirdlə hesablama, məktəbdə müəyyən hesablamalar
baxır ki, hansı mövzudan nəyin hesablanması. Bu qədər xırdalığına gedib müəllimlərin işini çətinə salmaq olmaz. Və yenə deyirəm, təbii ki, indi Artinin müəllimləri də dəstək olur. Arti həqiqətən də böyük səy göstərir. Təkcə bizim fən deyil, o biri fənlər də var. Hamısına zaman ayırmaq, vaxt ayırmaq bu özü də məsuliyyətli, vaxt tələb eləyir. Onlara da öz təşəkkürümüzü bildiririk ki, ən azından suallardan az-çox müəllimlər tanış eləyirlər və ümid edirik ki, imtahanda inşallah ki, əsas odur səhv suallar qoyulmasın, normal suallar qoyulsun, samballı suallar qoyulsun. Bizim kim deyir ki, qoyulmasın? Təbii ki, olmalıdır asan, orta, çətin səviyyədə. Amma normal samballı suallar olsun, əsas 5-9 dərslikdən olsun. Düzdürmü? Çünki Vahid təbii ki, cənab nazir də öz çıxışında bildirmişdi ki, bir neçə il əvvəl İmtahana salınacaq suallar müəllimlər hansı dərslikdən dərs keçirsə onlardan. Həqiqətən də elə o vaxtdan bəri sağ olsunlar ki, kənara çıxmalar yoxdur. Dərslikdə nədirsə ona uyğun suallar salırlar. Ümid edək ki, səhv suallar olmasın. Səhv suallarda olsa apellyasiya var müəllimlər. Belə həm MİQ-ə, həm sertifikasiyaya gedən müəllimlərə uğurlar arzu edirəm. Hər birinizə uğurlar. Allah yolunuzu açıq eləsin. Bu qədər. Bugünkü canlımız bu qədər. Sağ olun, gecəniz xeyrə qalsın. Sizlər də sağ olun müəllimlər, sizlər də sağ olun.